Məcnun Leylini sevir axı, gəlir bunun məhləsinə, durur onun pəncərəsinin qabağında, başlayır qəzəl deməyə. Seygah üstündə. Seygah? Yox, o vaxt seygah var idi, elə belə deyir də, o deyir, Leyli, Leyli, bir vəfa, Leyli, belə deyir. Ondan Leyli də belə baxır, ağlayır. Ağlayanda, bir yandan da Leylinin qardaşları belə baxırlar, görürlər, məzun orada, bəsə. Atası da bir yandan başını çıxardır, gəl tuturlar məzunu. Tuturlar küçədə, salırlar təpiyin altına. Vay. Eşşək duzdan qaydın canını çırpırlar. Nətdən çırpırlar, çiviyirlər. Oradan da, Leyli də oradan pəncərədən qışqırır ki, döyməyin, vurmayın, o məni sevir, eləməyin. Belə ağlayır da, qışqırır. Mənim kimi. İynə sən kimi. Belə şivənlik salır da, yaxasını cırır, özünü öldürür, kimdir Leyliyə baxan fikir verirlər. Bunu çırpırlar, nəyi var, gedir özünü. Söndü, məcunu söndü. Aparıb atırlar səhraya. Səhraya atırlar, demən bu biraz özünə gəlir səhərsi gündə. Üstün tozun zadını çırpır, belə gəlir oraya. Gəlir Leyliyinin məhəlləsinə yenə durur, həmin yerdə başlayır yenə qəzəl demə. Abi, qorxmur. Bayılə söhbət də odur, sevginin gücü bundadır, qorxmur. Yenə deyir, orada qəzəli, yenə Leyli çıxır, baxır belə, ağlayır, qardaşları yenə gəlirlər. Gəlirlər bunu, dünənkindən də möhkəmi, çırpırlar belə, nəyi var da, sifətində islahat qoymurlar da, lezvalayırlar. Ay, alim, o vaxt lezva var idi. Lezva, şey də, yəni, qarqıdan, qamışdan cəldirdilər də, lezva kimi belə, kəsirlər də, sındırırlar da, məzunu, başına... Başına-başına vırırlar, məcun yenə söndü, aparmadılar səhərə. Təzdən yenə səhəri günü durur, adam sifət vardı. Məcunun gəlir, qəzəl deyir, Leyli ağlayır, qardaşlara gəlir, çırpır. Məcunun qəzəl deyir, Leyli ağlayır, qardaşlara çırpır. Hər gündə, hər gün bana eyni şey təkrar. Bu çırpırlar, bu əl çəkmir. Bəs axırı nə oldu? Heç nə. Hə, axırı yəni ona gəlləm də, axırında deməli, bunun bir dənə dostu olur, Məcunun. Nə idi onun adı? Nofəl, hə, Nofəl adında özü spesnaz olurlar. Hə, Nofəl spesnaz, güclü uşaqlarla belə oturub duran. Bu gəlir bir yandan çıxır Nofəl, görür ki, bunu dostun nə günə qoyublar, pis gündədir də, sındırıblar əməli qoşdu. Nofəl cin vurur təpəsinə, gedir, buruşan uşaqları yığır, gətirir ora, tökür. Çıxırlar bunlar Leylinin bütün nəslindən, kökündən bir dənə orada dava düşür. Vay, vay. Belə vırıb dağıdırlar da, bir dənə keçi başı tutan qalmır da. Onu, indi səncə burada məzunun görür ki, Leylinin nəsil tayfası məhvdir də, yox. Neyini yər səncə? Neyinir? Neyinir? Söhbət odur. Götürür qılıncı, keçir Leylinin qovumları tərəfə, Nofələ tərəf vırır. Dəlidir. Ağzında məcunun deyirsən. Söhbət odur da, söhbət odur. Bax, indi mən fikrimi ona gətirmək istəyirdim ki, yəni tutaq ki, sabahları, bax, Davud. Davud bana məni döydü, çırpdı, çilədi, qarnım vırdı, belimdən çıxdı. Sabahları mən gördüm ki, bir dənə söhbət var, məsələn, Davudu, Davudu. Mən Davuda tərəf olacam da. Əlbəttə, bu sənin qardaşında. Mən sənin məcununu elə mənəm də, mən sənin məcunun kimi sevirəm bax. Bu məsələ burasındadır, bax, yəni məcunun o idi, bax, sevginin gücü o idi. Alim, deyirəm, nə yaxşı gəldin, darıxmışdım, sən belə söhbətləri. Sən nə qədər söhbətlər var, hələm, hələ söhbətlər var, burdan. Əslinlə kərəm, hamısı olacaq. Mən gəlmişəm də getdi, yoxdur. Tardı, heç yeri, həmişə sənin yanında qalacam ölənə qədər. Heç vaxt ayrılmayacaq. Heç vaxt. Heç vaxt. Həy. Şeydir, yalnız.